Axşamınız xeyir efirde həftəyə baxış proqramıdır. Prezident İlham Əliyev ve birinci vitse prezident Mehriban Əliyev ötən həftə işğaldan azad olunmuş ərazilərə, konkret olarak Füzuli ve Xocavənd rayonlarına, Hadruta ve Şuşa şəhərinə səfər etdilər. Prezidentin səfər zamanı çıxışları ve bəyanatları göstərir ki, məqsəd dağıntının miqyasını göstərmək, bərpa prosesi ilə tanış olmaq, yeni layihələrin təməlini qoymaq, ən mühüm siyasi mövzular ətrafında Azərbaycanın mövqeyini dünyaya çatdırmaqdır. Prezident azad olunmuş ərazilərin miqyasının 7 rayonu aşdığını xüsusi olarak vurğuladı. Bunlar ətrafdakı 7 rayon, Şuşa şəhəri, Suqovuşan, Talış qəsəbəsi, keçmiş Martuninin 50% bütövlükdə Hadrut rayonudur. Qarabağ Muxtar Vilayəti ləğv olunandan sonra keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin Martuni və Hadrut rayonları birləşdirildi və Xocavənd rayonu yaradıldı. Bu əraziyə qədim tarixi adı, Xocavənd adı qaytarılmışdır. Və müharibə dövründə keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin Martuni rayonunun 50%-dən çox hissəsi işğalçılardan azad edilmişdir. Və keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin Hadrut rayonunun 100% ərazisi işğalçılardan azad edilmişdir. Və bəziləri müharibənin yekunlarını şərh edərkən deyirlər ki, Azərbaycan 7 rayonu azad edib. Bu belə deyil. 7 rayonu, Şuşa şəhərini, Suqovuşan qəsəbəsini, Talış qəsəbəsini, keçmiş Hadrut rayonunu, keçmiş Martuni rayonunun böyük hissəsini biz azad etmişik və tarixi ədaləti bərpa etmişik. Və beləliklə, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edərkən tarixi nailiyyətlərə imza attı. Zəfər yolu vasitəsilə Şuşa birbaşa Füzuliyə bağlanmaqdadır. İndi Hadrutun birbaşa Füzuliyə, daha sonra Cəbrailə bağlanması üçün yol ikincisinə hazırlıq başlandı. İnfrastrukturun bu cür qurulması keçmiş Dağlıq Qarabağın strateji baxımından ən mühüm nöqtələrini Füzuli vasitəsilə ölkənin başqa hissələrlə birləşdirmək məqsədi daşıyır. Bunlar sadəcə yol deyil, strateji təhlükəsizlik və iqtisadi əhəmiyyətli infrastrukturdur. Bugün Füzuli-Hadrut avtomobil yolunun təməlini qoyacağım. Bu avtomobil yolunun inşası azad edilmiş ərazilərin bərpası üçün böyük əhəmiyyət daşıyır. Bu birinci layihə deyil, artıq bir neçə yol layihəsi icra edilməkdədir və azad edilmiş torpaqların bərpası başlamışdır. Füzulidən Şuşaya yol çəkilir, Zəfər yolu çəkilir, eyni zamanda Bərdə-Ağdam yolunun çəkilişi yaxın gələcəkdə icra ediləcəkdir. Horadizdən Zəngilana qədər yol çəkiləcək. Bir sözlə, müharibədən 4 ay keçməsinə baxmayaraq, böyük quruculuq işləri başlamışdır. Bu yol başlanğıcını Zəfər yolundan götürür və yeni inşa ediləcək Hadrut Cəbrayıl Şükürbəyli avtomobil yoluna birləşir. Uzunluğu 13 kilometr olan bu yol 4
hərəkət zolaqlı olacaq. Yol boyunca avtomobil körpüləri də inşa ediləcək. Prezidentin bu səfər zamanı verdiyi daha bir bəyanat artsaq mifinin bir dəfəlik gömülməsi haqda oldu. Yəni, nə beynəlxalq havadarlar, nə də revanşist erməni siyasətçiləri artıq bu terminlə manipulyasiya edib erməni xalqını çaşdırmağa cəhdlər etməsinlər. 30 il torpaqlarımızı işğal altında saxlayan mənfur düşmən bir daş daş da qoymur. Görün, yollar nə gündədir? Asfalt görmür bu yollar. 30 il ərzində. Onların bütün təbliğatı yalan. Bütün tarixi saxtadır. Özlərini dövlət adlandırırlar. Dırnaq arası Artsaq dövlət. Cəhənnəmə get. Dövlət idisəm niyə daş-daşda qoyulur? Çünki bilirlər ki, torpaq onların torpağı deyil. Torpaq Azərbaycanlıların torpağıdır. Onsuz da erməni revanşistləri Ermənistanda bütün müstəvilərdə uğursuzluğa düçar olublar. Azərbaycan prezidentinin Artsaq ideyası məhv oldu bəyanatı isə onların ideoloji dayaqlarını hər gün daha çox sarsıdır. Prezidentin indi təqdim edəcəyimiz daha bir bəyanatı isə həm dünyaya, həm də dinç ermənilərə verilən ismarıcdır ki, Azərbaycan ordusu hətta savaş zamanı da dinç əhaliyə qarşı olmayıb. Bu deməkdir ki, dinç ermənilər Azərbaycan əskərindən və Azərbaycan dövlətinin himayəsində təhlükəsiz olacaq. Yəni, hətta gələcəkdə sülh məramlılar olmasa belə, Azərbaycan əskəri, Azərbaycan dövləti, ümumiyyətlə, Azərbaycanlı erməni üçün təhlükə, təhdid yaratmır və bütün bu ismarıcıların uzağa gedən hədəfləri var. Prezident hətta bütün müharibə gedişində, döyüş zonasında olmalarına baxmayaraq cəmi 40 erməninin həlak olduğunu dedi. Savaş zonasından uzaqda olan Azərbaycan şəhər və rayonlarında isə həlak olanların sayı bundan xeyli dəfələrlə artıqdır. Prezident başqa bir müqayisə etdi. Azərbaycan ordusunun azad etdiyi qəsəbədə bir ev belə dağıdılmayıb. Bax, bu qəsəbədə qanunsuz olaraq Ermənistandan və xarici ölkələrdən ermənilər gətirilib, zorla məskunlaşdırılıb. Amma bu qəsəbə salamatdır. Bir binada dağılmayıb, bir binada yandırılmayıb. Budur Azərbaycan ordusunun yanaşması, budur bizim mənəvi kodeksimiz. Ermənilər nə edirlər? Bütün binalarımızı dağıdıblar, məscidlərimizi dağıdıblar. Məscidlərdə heyvan saxlayıblar. Bizim müqəddəs abidələrimizi təhqir ediblər. Su elektrik stansiyalarını dağıdıblar. Bax, fərq bundadır. Azərbaycan əskəri yüksək mənəvi keyfiyyətlərə malik olan əskərdir. Və əskərə, bütün hərbçilərə verilən təlimat yerinə yetirildi. Mən demişdim ki, biz mülki əhali ilə heç vaxt müharibə aparmamışıq və bunu indi hər kəs görür. Prezident kilsələr mövzusu üzərində xüsusi olaraq dayandı və yenə də Azərbaycan dövlətinin yanaşması ilə erməni dövlətinin münasibətini müqayisə etdi. Prezidentin ismarıcı həm də bütün xristiyan dünyasına ünvanları və erməni faşistlərini xristiyan abidələrini məhv etməkdə və saxtalaşdırmaqda ittiham edir. Alban kilsəsi bir xristiyanlıq abidəsidir və prezidentin çıxışı nümayiş etdirir ki, Azərbaycan dövləti dinindən və etnik mənsubiyyətindən asılı olmayaraq özünün bütün vətəndaşlarını, həm müsəlman məscidlərini, həm də xristiyan kilsələrini, xristiyan abidələrini erməni faşistlərindən qoruyor və onları bərpa edir. Bu, xristiyan dinindən öz təcavüzkarlığı üçün yararlanmağa çalışan erməni faşistlərinin ideoloji əsaslarının dağıdılmasına yönəlib. Bura qədim Alban məbədidir, Alban kilsəsidir. Xünərli kəndində yerləşir
Ermənilər bu kilsəni də erməniləşdirmək istəmişdilər. Burada da erməni dilində yazılar yazmışlar. Ancaq buna nail ola bilməmişlər. İndi əgər bu erməni kilsəsi olsaydı, belə vəziyyətdə bunu qoyardılar mı? Töləyə oxşayır. Elə bir ki, tölədir, zibilxanadır. Bu bizim qədim tarixi abidəmizdir. Bizim ucu qardaşlarımızın məbədidir. Onlar bura da gələcəklər. Necə ki, bizim məscidlərimizi təhkir ediblər, qədim Alban məbədini də ermənilər təhkir etmişdilər. Və biz bərpa edəcəyik. Bütün bu yazılar saxta yazılardır. Sonradan yazılmış yazılardır. İndi gəlsinlər, baxsınlar, Azərbaycanın müxtəlif yerlərində xristiyan abidələri necə qorunur. Və bu qədim Alban kilsəsini görərlər bir müddətdən sonra biz necə təmir edəcəyik. Azərbaycan ərazisində bütün dinlərin məbədləri dövlət tərəfindən qorunur, dövlət tərəfindən tikilir və bütün dünya bunu bilir. Ermənilərin vəhşiliyini dünya bilməlidir, görməlidir. Bizim məscidlərimiz nə gündədir? Azad edilmiş torpaqlarda 67 məscid var idi. Cəmi ikisi qalıb, yarı dağılmış. Özdə onlardan istifadə ediblər müxtəlif məqsədlər üçün. Alban kilsəsində bu günə qoyublar. Bəlkə burada da heyvan saxlayıblar. Burada da dəmir-dümür saxlayıblar, orada o dəmir-dümürlərin bir hissəsi qalıbdır. Ona görə hər kəs bunu görməlidir, bilməlidir. Bax, bura baxın. Erməni kilsəsi olsaydı, bunları yazardılar. Yazardılar bunları. Kamo yaz. Kamo, Artur, nə bilim, Marta. Öz kilsəsini belə təhkir edərdilər. Bu daşlar analiz. Bu daşlar hamısı saxtadır. Saxtadır bu, saxta. Erməni saxtakarlığıdır bu. İçəridə də gəlin bura. Əgər bu erməni kilsəsi olsaydı, bunu yazardı İqor Aşa. Çub dağılıb. Qapını da yandırdı. Bura qədim Azərbaycan torpağıdır. Tux kəndi həmişə Azərbaycan kəndi olur. Növbəti erməni saxtakarlığıdır bunlar. Sonradan gətirilmiş daşlardır. Bu mənbədə heç bir aidiyyatı yoxdur. Alban məbədidir. Bu məbəddə Udi qardaşlarımıza qaytarılacaqdır. Ermənilər bunu da erməniləşdirmək istəyiblər, ancaq alınmıyor və alınmayacaq. Bundan sonra Azərbaycan dövləti İndi gördüyümüz bu kadrlar və prezidentin çıxışı qlobal miqyaslı əhəmiyyəti olan, dini əhəmiyyəti olan, ideoloji əhəmiyyəti olan bir məsələdir. Çıxan nəticə odur ki, deməli, Azərbaycan xristiyanlığı və xristiyanlıq tarixini də ermənilərdən qorumaq missiyasını öz üzərinə götürüb. Bu bir ümumbəşəri dəyər və missiyadır.
Amerika Birleşmiş Ştatlarının prezidenti Joe Biden ötən həftə prezident İlham Əliyevi Novruz bayramı münasibətilə təbrik etdi. Məktubda iki ölkə arasında münasibətlərin vəziyyətinə, gələcəyinə dair mühüm məqamlar var. Amerika Birleşmiş Ştatları prezidentinin məktubunda habelə müharibədən sonraki mərhələdə iki tərəfli təhlükəsizlik, iki tərəfli iqtisadi və ATƏT-in Minsk qrupunun həmsədri olaraq çox tərəfli sülh yaratma ilə bağlı diqqəti çəkən fikirlər var. Məsələn, Joe Biden məktubunda iki tərəfli münasibətlərə dair hissələrdə prezident İlham Əliyev yazır ki, təhlükəsizliklə bağlı narahatlıqlar məsələsində Amerika Birləşmiş Ştatları Azərbaycanla birgə çalışacaq. Bu cümlədə tərəflər ifadəsi işlədilmir və ya Ermənistan xatırladılmır. Yəni bu cümlə sırf Azərbaycan Amerika Birləşmiş Ştatları iki tərəfli münasibətlərinə aiddir. Sitat: Mənim administrasiyam təhlükəsizliklə bağlı ümumi narahatlıqlar və regional barışıq məsələlərinin həlli istiqamətində Azərbaycanla birgə çalışacaqdır. Sitatın sonu. Biden həmçinin Novruz bayramında təbiətin yenilənməsini iki tərəfli münasibətlərə də şamil edərək yazır. Sitat: Sizə və Azərbaycan xalqına sevincli və firavan Novruz bayramı arzu edirəm. Bu yenilənmə çağı bizim əməkdaşlığımızın və sülhə sadiqliyimizin bir daha vurğulanması üçün fürsətdir. Sitatın sonu. Amerika Birləşmiş Ştatları prezidentinin məktubundakı bu iki məqamdan belə görünür ki, Joe Biden administrasiyası regional təhlükəsizlik məsələlərində Azərbaycanı əsas tərəfdaş kimi görür və münasibətləri indiyə qədər olduğundan daha yuxarı səviyyəyə qaldırmaq, yəni yeniləndirmək niyyətinə işarə edir. Amerika Birləşmiş Ştatları prezidentinin məktubunda iki tərəfli münasibətlərə dair daha bir istiqamət isə iqtisadi əməkdaşlıq haqqındadır. İqtisadi əməkdaşlığa dair hissədə isə aşağıdakı məqamları qeyd etmək olar. Azərbaycan iqtisadiyyatının şaxələndirilməsi, Azərbaycanın Xəzərdə enerji imkanlarını inkişaf etdirməsi, iqtisadi əməkdaşlıq üçün yeni imkanların nəzərdən keçirilməsi. Sitat: Biz həmçinin iqtisadiyyatımızın şaxələndirilməsi və Xəzər dənizində enerji imkanlarının inkişafı ilə bağlı səylərinizi dəstəkləyirik. Amerika Birləşmiş Ştatları iqtisadi əməkdaşlıq üçün yeni imkanları nəzərdən keçirmək arzusundadır. Beləliklə, Amerika Birləşmiş Ştatlarının prezidenti Amerikanın Azərbaycanda enerjidən kənar sahələrdə, qeyri-enerji sektorunda da işləmək arzusunu ifadə edir. Bu, altından xətt çəkilməli olan bir məqamdır. Ona görə ki, Amerika Birləşmiş Ştatlarının qeyri-neft sektorunda işləməsi təbii ki, yeni texnologiyaların da tətbiqi deməkdir. Beləliklə, Amerika Birləşmiş Ştatları prezidentinin məktubunda iki tərəfli münasibətlərin təhlükəsizlik, regional sülh, enerji sektorunda əməkdaşlıq, qeyri-neft sektorunda əməkdaşlıq, iqtisadi əməkdaşlıq üçün yeni imkanları nəzərdən keçirmək kimi istiqamətləri əhatə olunur. Bu təhlükəsizlik kimi bazı sahədən tutmuş, enerji kimi strateji milli təhlükəsizlik və nəhayət qeyri-neft sektoruna qədər demək olar ki, bütün sahələri əhatə etmək, bütün sahələrin əhatə edilməsi deməkdir. Bu, artıq strateji tərəfdaşlıq səviyyəsidir və Vaşinqtondan Azərbaycana münasibətləri yeni səviyyəyə qaldırmaq və strateji tərəfdaşlığa bir növ çağırışdır. ABŞ prezidenti ATƏT-in həmsədri kimi hər iki tərəflə çalışacağını vurğulayır, barışığı təşviq edəcəyini qeyd edir. Sitat: ATƏT-in Minsk qrupunun həmsədr ölkəsi kimi biz Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə uzun müddətli həllinə nail olmaq üçün tərəflərə yardım etməyə, firavan və dinc gələcək naminə Ermənistan və Azərbaycan arasında barışığın təşviq olunmasına sadiq qalırıq. Statın sonu. Beləliklə, Amerika Birləşmiş Ştatlarının Azərbaycanla iki tərəfli münasibətlərə daha çox üstünlük verdiyi və bütün sahələrdə Azərbaycanla münasibətləri yeni səviyyəyə yüksəltmək istəyi bəlli olur. İndi Amerika Birləşmiş Ştatları ilə Rusiya münasibətlərinin gərgin bir mərhələyə qədəm qoyduğu dövrdə Azərbaycan öz münasibətini bu iki ölkə ilə necə tənzimləyəcək sualı tez-tez səslənir. Xarici siyasət tariximiz göstərir ki,
Azərbaycan 1994-cü ildən, yəni əsrin müqaviləsindən indiyədək ABŞ-Rusiya münasibətlərinin ən gərgin dövrlərində də hər iki tərəflə münasibətlərini optimal səviyyədə saxlamaq potensialına malikdir. Çeçinistan müharibəsi, 1994-cü ildə əsrin müqaviləsinin imzalandığı dövr, 2008-ci Gürcüstandakı müharibə, Suriyada müharibə kimi ABŞ-Rusiya münasibətlərindəki ən böhranlı dövrlərdə belə Azərbaycan münasibətləri ustalıqla tənzimləyə və vəziyyətdən itkisiz çıxa bildi. Vətən müharibəsindən sonra yaradılmış reallıqda isə Azərbaycanın beynəlxalq münasibətlər müstəvisində manevr imkanları daha da xeyli genişlənib. Rusiya-Azərbaycan ikitərəfli münasibətlərinin indiki vəziyyəti, birlikdə 3+3 platformasının qurulmasına dair planlar, indi də Joe Bidenin məktubundakı ismarıcılar belə deməyə əsas verir ki, Azərbaycanın hər iki ölkə ilə münasibətləri mövqeylərini daha da gücləndirməyə imkan verir. Yəni, Azərbaycanın milli maraqlarına uyğun olaraq Azərbaycanın mövqeylərini möhkəmləndirmək üçün yenə də əlverişli şərait var. Ermənistanda iyunun 20-sində parlament seçkisinin keçiriləcəyi haqda baş nazirin bəyanatı hamını təəccübləndirdi. Ancaq bunu Nikol Paşinyanın uğuru kimi qeyd etməkdə olar. Ona görə ki, hələ 2 ay əvvəl o növbədən kənar seçkilərin mayda keçirilməsini təklif etmiş, amma müxalifət partiyaları buna razılaşmamışdı. Ermənistan müxalifəti seçkidən qorxur və küçə mitinqləri vasitəsilə Paşinyanı devirməyə ümid edirdi. Ona görə ki, əhali arasında müxalifətin nüfuzu yoxdur. Yəni, müqayisədə Paşinyanın sosial bazası bütün müxalifətin birlikdə bazasından daha güclüdür. Bu səbəbdən də müxalifət Paşinyanı təzyiqlər vasitəsilə istifaya göndərmək istəyirdi. Ancaq küçə nümayişləri vasitəsilə buna nail ola bilmədilər. Odur ki, seçkilərdə Robert Koçaryanın liderliyi ilə müxalifətin qalib gələ bilməyəcəyi indidən aydındır. Müxalifətin az çox nüfuzu olan lideri Vazgin Manukyan isə seçkidə iştirak etməyəcəyini deyir. Qaqiq Çarukyanın adı isə Robert Koçaryan və Serj Sarkisyanla yanaşı çəkilir. Onlar da nüfuzlarını itiriblər. Odur ki, Paşinyan seçkiyə demək olar ki, rəqibsiz gedir. Onun seçkiyə baş nazir kimi getməsi də hakim partiyanın mövqeyini gücləndirən amildir. Bundan əlavə, Paşinyanın hakimiyyətdə qalmasında Türkiyədə maraqlı görünür. Azərbaycan isə Paşinyanın əleyhdarı olan revanşistlərin yenidən hakimiyyətə gələcəyinə razı ola bilməz. Odur ki, revanşistlər regionda kommunikasiyaların açılmasına dair Azərbaycan, Ermənistan və Rusiya razılaşmasına mani ola bilərlər. Bu baxımdan revanşistlərin hakimiyyəti Rusiyaya da sərfəli deyil. Bütün bu arqumentlər belə demək əsas verir ki, növbədən kənar seçkilərin iyunda keçirilməsi müxalifət partiyalarının da bu seçkiyə iştiraka razı olmaları Nikol Paşinyanın siyasi uğurudur. Küçədə uğursuzluqdan və hərbi çevrilişin baş tutmamasından sonra 2 ay əvvəl may ayında seçkilərə razı olmayan müxalifət indi iyunda seçkilərə razı olmaq məcburiyyətində qaldı. Bugünlük bu qədər. Bayramınız mübarək. Sağ olun. Növbəti görüşədək.